Ben Azahinger. Hello. Salam. Mən hərə baxım? Mənə bax. Hə. Məli, biz bu günləri neynirdik? Ənə gic-gic danışırsın. Bu günləri Herabrini çağırmağa çalışacağıq. Görəsən alınacaq? Əşi, nə elə şeylər inanırsınız? Yəmsa Herabrin yoxdur. Məh! Gel, ağac qır. Tez. Ağac qır. Vaxtımız gəlsin. Yaxşı. Tez ol. Yaxşı. Sən də bu vəbşi aç ikisini də taxıb bizə baxır. Biz işləyək. Qır. Nəsə mən qıram ağacı. Tez. Haradasan? Ceyla. İşdin. Herabrin. Nə Herabrin? Hanı? Ayda. Göyə baxır və Herabrin deyən bir ədəd. Ceylo. Aaa! Buna baxın, gəlin bura. Buraya gəl. Arxadaydı. Gəl, buradaydı. Yalanın mənə inandırmaq üçün. Buradaydı da. Burada. Dur, burada ağacın arxasından durub mənə baxırdı. Allah qorxmayın, mən yaxşı. Kim gördü komentdə yazın, Lulia mənə inanmır. Yaxşı, deyən qabaqda portal var, gəl edək ora. Ağacın yuxarısındaydı. Yaxşı, gəl indi burada nələr var, hamısı mənimdir. Obsidian, aha, bu dəmirlər lazımı deyil. Bunu, bu at zirəhni, bu at zirəhni Lulia sənə həsr edirəm. Çox paltar. Çox sağ ol. Giyinə bilərsin. Mən onda baltamız var, bax, qızıl balta, hansı ki qırılmasın. Qırılmaslıq. Lulia, sən gördün, bu yox idi, əmələ gəldi. Nə? Bu yox idi, bu qoyun yox idi, əmələ gəldi. Yox. Tez mən, bən super speedrun edirik, okey? Belə iyrənç speedrun. Mənim uşa qazmam var, götür, sənə bunu hədiyə edirəm. Götür. Abalıq, vurma. Daş lazımdır bizə. Daş. Qaranlıq olsun. Ceyla. Mə qoruyun, qoruyun məni. Mama. Olurdan qırır. Yox, qaç. Mama. Hanı? Kriper! Hanı? Kriper! Öldüm, dirildim dostlar. Öldü, dirildi. Nə yenə? Nə oldu? Nə tapı? Mən kənddəyəm. Tərbən... Yanımda əmələ gəldi. Pism. Qaç. Bu kənddə nəsə normal deyil. O, yemək. Yox, qala bilərik. Görəyirik. Kim yemək pişirə bilir? Mən. Sən? Zəhərləmək istəmirəm, yox mən eləyək. Dayı, ot qıray, ot lazımdır bizə. Ot gəmirik. Ev, deyəcək. Ev, dayanda bir hazırlan masasında. Mənim heç baltam yoxdur. Baltam yoxdur, nə var? Baltam var. Qazmam yoxdur, dayan. Qazma eləyək. Düzəldirəm. Bir də bizə lazımdır nə qədər qızıl Herabrini çağırmaq üçün. Ay, dayı, nə Herabrini nə alırsın? Məndə qızıl var, məndə qızıl var. Qızıl var, nə qədər? Nə qədər? Bilmirəm. Yemək götürün, kimsə yemək eləsin. Mən gedim bu kənd. Mən gedirəm kənd ərazilərinə baxmağa, dayan. Salam dayım. Nə satırsan? Qaçma. Qan. Mama. İndi nə qədər çörəyimiz var? Nə qədər çörəyimiz var, xanımlar? Nə bilim. Nə qədər çörəyimiz var? Sənə verdim mən. Yedin hamısını? Yox, Ceylaya verdim. Ceyla yedi. Görməmiş. Dayan, mən dəmir qazma eləyəcəm. İlk mənim dəmir qazmam var, millə... Hara qaçdın? Stop! Mənimdir. Mən acam. Qaç. Lulia? Nə? Yanıma gəl. Gəl. Qorxma. Bir dənə bax pəncərədən. Pəncərədən bax. Yol verin xanıma. Pəncərədən baxsın bir dənə. Yol verin. Qaçdım. Bismillə, qorxdum bu daydan. Gəl çıxaq. İmana gəldi. Lulia, o normal deyil. Bir dənə pəncərədən bax sən. Dayan, bunu qırın bax. Ona. Bir dənə bax ora. Hadi, bağla. Nəylə? Gecən burada keçirdirik. Şəm. Qapını bağlamışam zorla ki, girməsin Herabrin. Bismillah, qaç. Allah. Dey o evə, ən bərbad evə, gəlin. Gəl, ilişdim. Lulianad, qaçay. Bismillah, nə olur, mən heç deyiləm, mən onları aparım. Nə olar mənim? Heç qaldım. Lulia, şəhadət gətir. Lulia, şəhadət gətir. Nə? Ayda, mən neyini? Canım azdı. Canım kötü. Canım azdı mənim.
Hamı kravat tapsın, tez. Mənim kravatım var. Bir de ev seçerek de bu ev, bu nepanyatlı ev. Həmənçi evi, dedin. Hə, gəl. Yuxarıda kravat oldu. Hə, bismillah, bu bəyək. Bu dayı bəyək. Bu dayı bəyək cadı kər idi. Yat, dayan. Yat. Niyə? Mən de yatım. Bu çarpayı dolu. Bismillah, kim yatıb orada, mən niyə görmürəm? Mən... Yanında yatım, gecə və səhər açıldı. Səhər açılıb da. Aha, Ceylo! Ceylo eşitmir bizi. Ceylo hanım. Ve hara gedir? Ceylo! Abala. Ceylo oraya geçti, gel. Lule gel. Mənim canım azı gedək dağılacağım, baxa hara gedir. Ceylo niye cevap ablamırsan, korkuram. Ceylo! Bence gitmeyek. Haradasan? Ceylo! Yaxşı, her şey anladım, niye sesimize cevaplamır? Demek ki her abrimin onu kaçırdı. Yok. Yok. Biraz olsa yaxşıdır, mən kaçırtmadı, onu kaçırdı. Şşş. Aramıza en tupa getdi. Lulia, belə bir şey mən deyəcəm. Belə bir əfsanə var, güya ki, Herabrin bir dünyadan oyuncunu uğrayanda, o oyuncu o dünyada həmişəlik qalır. Onun üçün də J-Lo burada qalmasın həmişəlik və insanları da yeməsin deyə. O psix də o yiyər insanlar, mən inanıram. Bəli. Biz ritual eləməliyik. Hə. Onun üçün bizə əşyalar lazımdır, tez özümüzü qazıyırıq. Mən getdim su içməyə, o momentdə gəldim, gördüm ki, Lulia balamız bizim üçün burada... Nəsə pişirir. Nə pişirirsən, Lulia bala? Dəmir. Dəmir pişirir. Vav, nə qədər xanım, evzad. Evdar. Evdar. Şöv, bu iki dəmir mənim də, sağ ol. O nədir? Bu deməkdir ki, mən sənə deyim, yəni vaxtımız azdır. Tez gedməliyik, indi madənə gedirik, qızıl axtar dalacaq, yaxşı? Şöv, gedik. Madən. Burada madən. Dedi, qabağımızda madən var, gəl. Nə qədər gecdir, Lulia. Sakit ol, amma arxonda ayaq şeysə, ayaq var idi. Dey yenə! Dey, bura gəl! Dey, gedir, gəl! Görmürsən bunu, dey? Bismillah, qaç. Amma gör! Baxma, gəl! Və, davay, dayanma, ən yaxşısı meşəli eləyim, meşəli. Biraz qorxulu vid var, amma gedək. Ürəkliyəm mən. Çox ürəklisən, dayan. Mən dəmir qazımı ilə heç kəsi öldürə bilməyəcəm. Yəni, onun üçün sən zombilər məni qorxacaqsan. Qızıl, harada? Can! Qoxdum! Nə? Gel! Zombi var burada, dayan! Get! Öldürdüm. Qazmayla. Lulia, tərpəməyə qorxuram, sən haradasan? Burada, yuxarıda. Sən mən görsən? Bəli. Pismu. Lulia, burada nə qalar? Qaç! Biz tez bazar, tez, heç şey fikir vermədən qızıl tapmalıyıq. Diblərə gəl. Gələmdim, ilişdim, abala. İlişdim? Ya bunları götürə bizə rituala lazımdır. O, Herabrin özü var, bizə veşlər verir ritual üçün. Nə qədər ağıllıdır. Haradasan dayan, iki dənə işıqla gəzirəm ki, heç qorxmayım. Düz qalımda. Nəyə qazıram burada? Uydu, nə qədərdir? Sən burada yox idin axı. Mən buradaydım. Lulia, sən burada yox. Yaras. Lulia. İşdə, bala, işdə. İşıq tutdu səndə, dayan, işıq qoyum da, işdə. Oy, da işıq, həyat. Həh, işıq, bunlar qaz. Qızıl qazan. Gizdin. Gəlir. Gəlmə, su. Cil. Gildin. Haradaydın? Uzaq dur. Bağız, cadılıdır. Cadılıdır, uzaq dur bizdən. Sweet Toy su gətir. Ceylo, hara gel? Ceylo, cavab ver. Bizi nəyəsə göstərir? Ceylo. Gel, onunca gedəyim. Yox, niyə? Ceylo, sən bu. Ceylo. Dayan, baltamla sizi quruyacam. Quruyacam sizi baltamla. Get, arıq, tırıq. Dəmirindən. Ceylo niyə danışmır? Bəyək danışdı axı. Ceylo xanım. Fikir verdin ona? Hə, bayaqla cavab verdi. Ayda çıxaq da, ay, qorxam. Zombi! Haradasan? Mən arxonda. Ceylo! Yanında da qırmızı işıq. Ceylo! Bizə yol gəl! Pişdim! Mama! Gəl, qoxmuram səndən, gəl! Haradasan? Qoxuram! Gəl, çıxa, az qaldı, nə qədər? İşıq. Ah, həyat, azadsın. Özümü vampir hiss edirəm, yanıram. Gözüm doldu. Uy, da, nə qəşəng. Kənd. Təmiz hava. Ceylo hanı? Kəndimiz. Ceylo yox oldu, yeb. Ceylo hanı? Ən yaxşı deyirəm, gəl burada ev tikək və sonra ritual eləyək. Ceylo, dayı, tarifimdən dayın, yanan şey var orada.
Mama. Ya. Nə oldu? Millət Lulyanı aparın. Mən yazığam. Ya. Millət Lulyanı. Heyrabrin Lulyanı apar. Heyrabrin. Sən amma məni yeyim, mən yeyim. Niyə mən? Mama. Getdin, davay. Sən də burda sən. Niyə qıra bilmirəm? Heç nə qıra bilmirəm. Abla qaldıq burda. Ayda yox. Ayda yox. Ay mama. Lulya. Sö, bizim su axırımızdır, solumuzdur. Allah ekber. Niyə mən sən qulasım cilan dalacan düşdüm? Niyə? Mən nə vaxt? Yıldırım. Sö, mən qorxmuram. Mən qorxmuram. Mən vəhşiyim. Bıraxın mən. Mən yaxşı adamım. Mən yaxşı adamım. Yaxşılıq edəcəm. Ceylo? Ya uzaq dur. O Ceylo deyil. O Ceylo deyil. Mən bilirəm bu Ceylo deyil. Öldür, öldür. Açıldı qarnı. Lulya qaç. Lulya qaç. Lulya qaç. Gəlir, gəlir. Şey kimi nəsin? Ayda, gəl qaç, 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 qaç. Sən kimsən? Mən. Sən kimsən? Ceylo. Dua de. Bismillahirrahmanirrahim. Ah, Herobrin gəldi, Herobrin gəldi. Mamam. Gizəmirəm. Üstümə qaçırdı. Bu da qaçır üstümə. Hamı qaçır üstümə. Nasıl? Deyə bu donuz. Hə. Sən ev tikirəm, sən ev tikirəm. Sən bayaqdan deyirəm ev tikirəm. Mən bax alba, alba girişi. Alba girişi nədir bu? Ara ev tikirəm, ən yaxşı sual. Bax, pul ödəmək deyənə deyirəm. Hə. Kəndliyin evini dağıdar, orada tikək. Of, pulu onlar ödəyəcək. Deyə bu qəşəy. Aa, yaxşıdır kuzi. Bunun içində almaz olar. Dayan, dayan, dayan. Hə, gecəcək. Niyə görməmişdim ismi? Almaz. Qəşəy var, Dəmir! Şəpqan! Şəhə, qulaqlarım donmayacaq. Məndə qızım var. Mama! Yox, yox, mən heç nə görməmişəm. Sən kiçir. Mən heç nə görməmişəm. Mən deyəsəm, bundan sonra, bu videodan sonra dəlixana həyatı çıxıram. Travma. 100% inanıram. Ebu, bunu sökəkdə balaca evdə. Yekə yox, yekə yox. Sök hər şeyi. Bir divarda. Mən nə işləyirəm, siz də işləyin də. Al işdə. İşdə. Sən də işlə. Hamı işləsin vəbşə. Mən burada oturanda oturan siz işləyirsiniz. Sökə daha işləyir. Ha, başa düşmədim, sən işləmirsən. Yox. Mən qapını sökürəm. Al işdə. İşləmirəm. Al istəyirsən. Səsim battı. Təşəkkür edirəm. Doğrudan çox sağ ol. Çox Allah razı olsun, amma indi şu evi rozvon edirik. Köhnə videolarıma baxanlar bilir ki, mən cadu. Köhnə videolarıma baxanlar bilir ki, mən cadu ilə ev yarada bilərəm. Bilirdin sən? Sən bilirdin? Yox. İndi bax belə eləyirik. Prosta lampalar. Amma mən inanmadım. Amma mən qırmızı lampa hardasa var idi. Dayan, mən qırmızı. Dəqiq qırmızı lampələr gəl. Dəfsə qırmızı lampa var bu. Abi nə qazansın? İndi arxamızı fırını var belə tüpbərəndir. Zart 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 zart. Aha. Dal arxamda durun belə. Hə. İndi fran bu 5 kruq. Nə 5 kruq? Dayısı getdi. Jon minimon ninə. Jon ninə non ninə. Rəhmənə iftik. Fülə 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 fülə. Uçuram fülemeyin çox. Öldüm. Jon minimon ninə rəhmənə iftik. Görürsüz, görürsüz. Nələr bacaram. Qalxaq. Deməli, evin içini tanış eləyəyəm. Evi sizə tanış eləyəyəm. Burada ritualımızı eləyəcəyik. Yuxarı mərtəbəyə qalxırıq. Qorxmuş. Nəyə biraz fakirik. Burası mənim kral. Xəncər. Bura Ceyloş. Ceyloş. Bu da Luluya. Bunu bura qoyuram hələlik. Sonra lazım olsa yerini dəyişdirərik. Acədə kəndlərlə şey eləyəyəm, məzələnək. Gözdə. Nəyi gözlə? Gözlə, yerimizdə qalın, gözləyin. Gözləmirəm səni, mən gözləyə bilmirəm. Məndə gözləmə yoxdur. Gəl dal aşağı, dayan. Ay, yaxşı, xotlanma. Gəl dal aşağı. Gedək kəndli axtaraq da. Kəndli niyə axtaraq? Onda kəndlilər var da hər tərəfdə. Əbülfəz. Əbülfəz? Əbülfəz. Kravatla başını aldadaq. Kravatla başını aldadaq. Dayan, bunu götür, bunu götür, qır. Həmişə bildim. Dayan gəlcək. Hanı Əbülfəz? Əbülfəz, gəl bura. Əbülfəz. O gələ gələ biz onu aldadırıq. Bana qədər beynə. Qızıma baxır, get də. Loq çıxdı, loq çıxdı Əbülfəz. Oğlanıyırıq. Dədə. Əbülfəz. Əbülfəz. Gəlir, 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 dayan. Gəl bura. Əbülfəz deyilsin. Əbülfəz. Qan, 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 yerdim arqam. Qaç qaldılar onlar orada. Əbülfəz elədi. Əbülfəz cadulandı bizi. Ayda. Əbülfəzi asay. Aha, biz də Herobrin. Əbülfəzin yuxusu gəldi və sən yerində yatma. Bu yeni xəncir. Tanış olun. Yeni xəncir. Əbülfəz hanı? Əbülfəz hanı? Bunu qoyub gedib. Bu nədir?
Əbli fəslində mən eləməmişəm. Qıraq? Yox, Əbli fəs onda qaçır. Ay, yox oldu. Əbli fəs onda qaçıcı. Yox, Əbli fəs saxla. Dey, qaçır. Qapını bağla, dayan. Əbli fəs. Əbli fəs iki dənə oldu. Mama, nə oldu? Baba, qalim, nə oldu? Bismillah. Adib dəngələt elədi, bunları saldıq da içəri. Uşağı da oldu elə. Allah, bu nədir? Öldüm. Olan şeydir də insanlıqdır. Həyat yaşayırıq. Allah, qovun da gəldi. Elə olur ki, insan yaşayır həyatda. Onun vaxtı gəlir, olur. Ay, da kravatım iyrənc oldu, dur. Gəl, ızlat. Bəlkə də olur. Yatdım. Abla, mənim nə? Şəhə, yat. Bu əbli fəsləri sabah qovuruq. Güzəl eləyiblər. Əbli fəs. Nə təyirdin? Nə baxsın, nə baxsın? Uy, şiş, şiş, çirkin. Burnu yekək. Burnu yekək. Bu aşıq dəxildi, nə bəs? İndi bu biraz Herabrinin ritualına oxşayır, amma biraz ayrı stilə çəkir. Yadda saxla. Əsas, bura sözlər yazır. Bax, burada Ceyla durucu. Uy, bura Ceyla durucu. Çünki, niyə? Çünki Herabrin sən seçib, o bizlik deyil. Sən orada durucan və indi biz bura söz yazacağıq. Ceylana nik ritual hazır. Gəl burada dur, burada dur. Zingilöyə basan kimi hər şey işləyir. Ceylo, sən tərpənmə yerindən. Tərpənsən hər şey geyicik. Burada tələmir. Heç kəs tələmir. Sənə gözü görsənir. Qal yerində. Shiftə otur, qal yerində. Fişo. Mən nə vaxt basım? Qalır bunun üstündə. İndi mən bu qızıllarla, blokların hamısını yandıracam. Ay, yanıram, abala. Niyə yanırsan? Yanma, yanma. Yandı. Abla, burada dur. Yan. Və sonuncu onu yandıranda sən buna basıcaksan. Aha. Many months later. İndi mən baxmamalıyam. Tək ora baxıram, tək divara baxa bilərəm. Aha. Və sən də divara bax. Şeyə bax, tatəmə baxma, heç şeyə baxmamasın. Bəs axı, bunu necə basın? Sən ona bas və fırlan, fişo. Yaxşı. J-Lo, bunu unutma. O blok obsidiyandan qırağa çıxma. Çıxsan fişo, hər şey it gününə yiyecək. Ay da mən belə şeylə inanmıram, mən çıxıram. Ay, yox, xəstəsən sən. Bu da sən yerinə bax. Yox, ay da franca. Ay da. Yox. Xəstə, git. Ay, yox, hər abrinə his. Kitab var burada. Mən oxumaq istəmirəm. Ay da. He's come back. O geri döndü. Ay, yox, gəl. İyi de. Gəlirəm. Sən dirisən? Evdə gizlənmişəm. Dayan. Gəlirəm. Herobri burdadır. Qaç. Qarnım ağrıdı, qorxdum. Qarnın ağrı? Yox, bıraxma. Ev təmizdir, ev remont təzə olub. Haradasan? Tualet eləyərdən evə. Onun üçün yəni kravatı bıraxırsan? Bıraxmıram. Özümə burada unitaz qoyacam. Qorxuram. Mənə lava yatmaq istəyirdi. Bir dəqiqə, Əbül Fəs ona getdi. Hamısı Əbül Fəs. Sənin Əbül Fəsün bizi cadıladı. Dur, gəl evə. Tərpənə bilmirəm. Nə? Tərpənə bilmirəm. Tərpənə bilmirsə, tərpən nə çalır? Abla, çalışıram. Üstündə durdum. Dayan, sakitləş. Lulia, indi haradasan? Ayda, ay, yanır bura. Yan, haradasan? Yanar, cəhənnəmdir. Yox, bizim evdə elədiyimiz həmin o. Aha, dayan, geldim. Gördüm, Herabrin. Tərpənəm. Bismillah. Yox. Lulia, deyəsən Herabrin indi səni seçdi. Ayda, nə olar ya, mən... Çalış şəkilməyə, alın mısın? Mən istəmirəm, qorxuram. Cavan, getdi. Şükür, paltılar mən qalacaq. Cavan, getdi. Luluşu... Ayda, bu həyatım mən... Götür, yazdım, Luluşu götür. Təzəndə şey eləyək də, cadı uzadı. Mən bilirəm, amısın, sən eləmsən, mən bilirəm. Əbli fəs. Sən, Əbli fəs, utanmaz. Stop. Biz yuxu görürük. Ən yuxaq. Salam, evə girmə, ev cadıldı, uşaqdırmə evə. Mən sizə bomba şey deyəcəm, Qaçay bu evdə. Bu kənd vahşə cadıldı, gedək. Bu dünya, bu kənd, hər tərəf cadıldı. Gəldi, dalımcan. İndi qaldı, gedirik, adi həyat sürürük. Şükür, ay Allah, şükür. Söz, indi gedək başqa şey, nəsə eləyək də. Ağacımız var, gedək, alma sət olar, sizə deyirəm. Deyəndə şey var, torpaq.
Vav! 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 Uy, dənə tutamışsan. Mən fakirim. İndi qaldı. Deyir dəmir, deyir dəmir. Hana, hana, hana. Yavaş, ayağım qırılmasın. Davay, davay, davay. Dəmir. Gəl, sənə qıray, həli yoxsa ev tikək, tez bazar. Bilməliyəm. Yoxsa belə bu dünyada bizi... Ay, nə oldu? Nəyə? Qıskırdı həyatımızdan, bezdimi də çıx həyatımızdan, bezdi. Loliya. Nə, nə? Loliya. Loliya, bura, hara? Ay, bu nədir? Arxanda. Həyatımızdan get, get, get. Loliya, bir an ora bax. Nə, hara? Ora bax. Hayda, niyə? Keçən videolara baxmağı unutma, bay bay. Başımıza çox bir şey gəldi.